geldi bu. Gəlişinə. Elə bilirəm ki, Noruz da ruzu bərəkət gətdi. Cavad müəllim də sevinç gətdi bizə. Sevinç həqiqətən hamı sevinir bu dəqiqə. Hamı bu dəqiqə düzülüb gözləyir. Cavad müəllim açan düşəcək, mikrofonu əlinə götürəcək. Böyük sevinç verdi mənə də, mən xanımıma da, gəlinimə də, oğluma da, qohum əqrəbəmə də. Həqiqətən böyük sevinç verdi siz də. Hoş gəlmisiniz. Bayramınız mübarək olsun. Bu bayram günündə bu nişanımız da çox mübarək olsun. Çox sağ olun. Bu bayram mən Cavad müəllim. Mən şəxsən rəqs etməyi sizdən öyrənmişəm. And olsun Allah. Mən rəqs etməyi Cavad müəllimdən öyrənmişəm. O həmişə oynayanda çıtma ilə o sümüyünə keçib o musiqi oynayır bunu və ifa edir. Mən şəxsən böyük minnətdarlıq edirəm sizə. Qız atası olaraq. Ona görə ki, mən çox həyəcanlı olmalıyam da. Mən çox sevinirəm ki, sizin kimi şəxsiyyətlər, Günel xanım kimi, onun komandası. Mən buradan şəxsən Space kanalının rəhbərliyinə dərin minnətdarlığımızı bildirirəm. Xalqımız adından. Bax, bu əziyyətə bunlar qatlaşıblar. Mən... Hansı rayona gəlirdi siz? Gəncədən. Gəncədən gəliblər. Masallıya gəliblər. Çöldə yağışlı hava. Bu havada, valla adam beş ölçü istəyəmiz söz çıxsın. Amma bu komandanın əziyyətin, mən xaiş edirəm, Space rəhbərliyindən bağlı proqramını həftədə kirəfə versin. Mikail Şonu həftədə kirəfə versin. Biz darxırıq. Bizim səhəbimiz yoxdur. Xaiş edirəm mənim sizdən. Çox sağ olun, təşəkkür edirəm. Bizim məclisə, bizim Bayram məclisinə xoş gəlibsiniz. İnşallah böyük tona gəlir. Çox sağ olasınız. Bunu bilmirdik, Cavad müəllim. Bu sürpriz oldu bizim üçün. Həqiqətən çox sevindik. Gülər xanım, buna görə dərin minnətdarlıq verirəm sizə. Valla. Üç pozitiv bir yerdə. Çox gözəl. Biz də musiqi aşiqləriyik. Siz oxuyarsınız, biz rəqs edərik. Gülər xanım onu yaddaşa köçürdər. Bax belə, əla. Bax, belə əziz tamaşaçılar, biz Masallının Həsənli kəndindəyik. Belə ki, bax, bu kəndin, bu elin, bu toy adamlarının da arzusunu biz onlar üçün çox sevimli, hər zaman səhniyə yaraşan, hər zaman da belə keyimli, keçimli, baxımlı olan, doğrudan da maşallah olsun, indi arvad işlənəcək, kişimi gözə gətirəcək. Elə gələnlə deyir, qəşəksən, yaraşıqlısan, maşallah olsun. Doğrudan da ki, səliqəsində, səhmanında və... Sevilməyə deyilə əvvəlində necə başlamışdı, bugünə kimi də sevilən, xalqın sevimlisi olan bizim Cavad Rəcəbovdur ki, bu günləri bax burada gözəl bir atəş və şanlıq edəcək ki...